Salam əziz tələbələr, mən Master nömrə 1 Tədris Mərkəzinin İngilis dili müəllimi Layla Quliyeva. Bu videoda sizlərlə bir yerdə 30 noyabr 2025-ci il tarixində kursumuzda keçirilən Ümumi Sınaq İmtahanı 1-in İngilis dili üzrə suallarının izahına baxacağıq. Gəlin ilk öncə transkriptlə bir yerdə listeningi dinləyək, daha sonra sualların izahına keçək. Hi, Dad. Hi, how's it going? Did you have a good day at work? Same as usual, really. What about you? Good day at school? Yeah, pretty good. Except for one little thing. Why do I have a sinking feeling in my stomach? Do you remember you lent me your phone? Yes. Well, I was standing just outside school texting Jack, and somebody ran past and grabbed it. You let someone steal my phone? I didn't let them. No, I suppose not. But did you know that might happen? Is that a dangerous spot? Well, I had heard of that happening, but I'd forgotten. Anyway, I didn't think it would happen to me. No, okay. Did you see who it was? No, it was someone in a blue tracksuit. And there are loads of people who wear those. But there's a CCTV camera on the entrance. It might have got a shot of the thief's face. You reported it then? Well, not yet, but I will tomorrow. All right. Don't forget to report it tomorrow. I'll have a look at the insurance and see if it's covered. Gəlin indi sualların izahına baxaq. Birinci sualda dinləmə mətninə görə düzgün olan cavab variantını seçməliyik. Deməli, baxaq. A variantında The father never let anyone use his mobile phone. Deyir ki, ata heç kimə icazə vermirdi ki, telefondan istifadə etsin. Bu yanlışdır, çünki ata telefonunu oğluna vermişdi. B variantında deyir ki, oğlan oğrunun kim olduğunu bilirdi. Xeyr, dinləmə mətnində oğlan deyirdi ki, mən onun üzünü görmədim. Ona görə olacaq false. C variantında The boy didn't think this accident could happen to him. Deyir ki, oğlan bilmirdi ki, belə bir hadisə onun başına gələcək. Bu düzgün cavabımızdır. Digər variantlara baxaq. The son could see the chief's face. Deyir ki, oğlan oğrunun üzünü görmüşdü. Xeyr, sadəcə orada deyirdi ki, oğlanın blue tracksuit geyindiyini gördüm. Bir dənə bunu görmüşdü, başqa heç nəyi bilmirdi. Y variantında They don't have any idea how they will start searching for the chief. Deyir, onların heç bir ideyası yox idi ki, oğrunun axtarışına necə çıxacaqlar. Bu da yox, bu da yanlış cavabdır. Çünki ən axırda deyirdi ki, oradakı baxın CCTV kameranı açdıracağıq, girişdəkin və ondan sonra oğrunun üzünü tapacağıq. Buna görə bir dənə düzgün cavabımız qalır, o da olacaq C variantı. İkinci sualda dinləmə mətnində hansı suala cavab var? Baxın, A variantında deyir ki, who ordered to steal the boy's phone? Yəni, kim sifariş vermişdi, kim əmr vermişdi ki, oğlanın telefonunu oğurlasın? Bu yox idi. B'də deyir ki, what might have got a shot of the chief's face? Oğrunun şəklini, oğrunun üzünün şəklini nə çəkə bilərdi? Bayaq baxdığımız hissəyə baxın və CCTV kamera. B variantının cavabı var. Digər variantlara baxaq. How many people are there at the entrance? Girişdə nə qədər adam var idi? Bu haqda məlumat verilmirdi. Why is the boy texting Jack outside school? Oğlan deyir, çıxışda niyə Jack'a yazırdı? Bu da yox idi. Y variantında when did the police come? Polis nə vaxt gəlmişdi deyir. Polisin gəlməyi haqqında bir şey yox. Düzgün cavab olacaq B variantı. Üçüncü sualda the person who stole the phone was wearing. Deyir ki, oğlanın telefonunu oğurlayan nə geyinmişdi? Baxın, bayaq göstərdiyim hissədə. Blue tracksuit. Düzgün cavabımız olacaq Y variantı. Dördüncü sualda how was the phone stolen? Telefon necə oğurlanmışdı? Gəlin baxaq görək. Baxın, bu hissədə deyir. I was standing just outside school. Məktəbin çıxışında dayanmışdım. Texting Jack, Jack'a yazırdım. And somebody ran past. Kimsə yanımdan qaçıb keçdi. And grabbed it. Grabbed it nə deməkdir? Almaq. Yəni, qapmaq kimi. İndi baxaq variantlara. Baxın, Y variantında. The chief ran past and grabbed it. Düzgün cavab olacaq Y. Beşinci sualda. What is the father going to do about it? Ata deyir, bu haqda, yəni bu situasiya haqqında nə edəcəkdi? O hardaydı uşaqlar?
Baxın, burada elə bayaq göstərdiyimiz hissədə CCTV kameranı onlar açdıracaqdır və oğrunun üzünü tapacaqdılar. Ata da deyirdi ki, mən gedəcəm, I will have a look at the insurance, əmin olmaq üçün gedəcəm, see if it is covered. Həqiqətən yəni aşkar edildi mi, açıldı mı? İndi baxaq. He will report it tomorrow. Bu deyil. Onu deyir sabah məruz edəcəkdi, xeyr. He will have a look at the insurance. Baxın, düzgün cavab budur, olduğu kimi var. Düzgün cavabımız olacaq B variantı. İndi gəlin baxaq mətnlərdəki suallara. Mətnlərdə suallara baxsaq. 6.1-ci sualda deyir ki, Czech Republic is considered the unhealthiest country by Clinic Compare. Çexiya Respublikası ən sağlam olmayan ölkə sayılır. Bu bizim düzgün cavabımızdır və elə ilk cümlədən də baxın, according to a study by Clinic Compare, the unhealthiest country in the world is the Czech Republic. Olduğu kimi var. Bu olacaq true. Baxaq 6.2-ci suala. 6.2-ci sualda 36% of the population in the Czech Republic are obese. Deyir ki, Çex Respublikasındakı 36% insan obezdir. Bu Çex Respublikası deyildi. Söhbət hardan gedirdi? USA-dən. Baxın bu hissədə. USA where 36% of the population are obese. Deməli, bu olacaq false. Burada Çexiyanın əvəzinə USA olmalıydı. 6.3-cü sualda The Clinic Compare survey ranked the USA the 10th healthiest country due to its obesity rate. Həmin o deyir sorğuya görə ABŞ dünyanın 10 ən sağlam ölkəsindən biri sayılır. Nəyə görə? Obezlik səviyyəsinə görə. Uşaqlar, bu healthiest olmalıydı, yoxsa nə olmalıydı? Orada unhealthiest olmalıydı. Deməli, baxın burada. The Clinic Compare survey which ranked it the 10th unhealthiest country. Baxın burada unhealthiest yazılıb. Amma cavabda nə deyir? Healthiest. Buna görə olacaq false. 6.4-cü sualda 37% of people walk to work in Spain. Deyir ki, 37% insan işə ayaqla gedir, yəni piyada gedir İspaniyada. Baxaq. Bu olduğu kimi var idi. The number of people walking to work, burada baxın faizini də verib, 37%. Free healthcare və söhbət hardan gedir? Baxın, əvvəl İspaniyadan danışmağa başlayır. Sonra da məlumat verir ki, 37% insan işə piyada gedirdi, yəni ayaqla gedirdi. Bu da olacaq true. 7-ci sualda consumption sözünün mənası nə deməkdir? Uşaqlar, consumption istehlak deməkdir. İstehlak və istifadə etmək. Bir şeydən istifadə etmək. O da nə olacaq? The action of using up a source. Zaten use da istifadə etmək deyilmi? Düzgün cavab olacaq A. Digər variantlara baxaq. The action of making of manufacturing components. Bir şeyi düzəltmək və ya istehsal etmək. Bu nədir? Bu produce-dur. C variantı nədir? Give or hand over something in exchange for money. Bir şeyi pul qarşılığında mübadilə etmək. Bu olar sell, satmaq. Persuade someone of the merits of something. Kimisə inandırmaq. Bu elə persuade'in özü olar, convinced olar. Convinced inandırmaq. A symbol rather than a word representing numbers. Deyək ki, bir simvol hansı ki sözlərdən daha çox rəqəmləri təmsil edir. Bu da nə olar? Numeral olar da rəqəm. Numeral. Düzgün cavabımız olacaq A. 8-ci sualda Spain is considered the healthiest country. Bizə yol göstərən söz nədir uşaqlar burada? İspaniya. Baxaq ki, İspaniyadan harda danışılır. Baxın, İspaniyada elə bayaq qeyd eləmişdik. The healthiest country is Spain. Ən sağlam ölkədir İspaniyadır. Və ondan sonra da niyəsini deyir. Baxın, due to nə deməkdir? Görə. It's traditionally healthy diet. Ənənəvi sağlam olan dietasına, clean air, təmiz havasına görə, işə 37% insanın piyada getməsi. Deməli, görək, bunların hamısı nədir? Bax, A-da deyir ki, according to its alcohol tobacco consumption. Alkoqol və tobacco istehlakına görə yox. Despite the number of people walking to work. Uşaqlar, buradakı despite sözü sizi çaşdırmasın. Despite baxmayaraq ki deməkdir. Bir baxmayaraq ki, insanların çoxu işə piyada gedir. Baxmayaraq ki, olmasaydı, bəlkə düz olardı. As the crime rate has increased lately. Cinayət səviyyəsinin artmağına görə xeyr. Mostly due to the healthy life conditions.
Baxın, healthy life conditions nə deməkdir? Sağlam həyat şərtlərinə görə. Zaten bizim burada saydıqlarımızın hamısı sağlam həyat şərtləri deyilmi? Düzgün cavab olacaq D variantı. Yerdə dedik ki, because of its high obesity rate, obezlik səviyyəsinə görə bu da deyil. Sonra baxaq 9-cu suala. What factors make the USA the healthiest country? ABŞ deyir ki, sağlam ölkə nə edir? Hansı faktor edir? Baxaq görək bu haqda harda danışılır. Baxın burada. Global Health Security Index ranks the USA as the healthiest nation. Görək onu eləyən nədir? This was sonra açıqlamasını verir. Because its high standards in research, safety and communication allow it to detect and respond to pandemics the most effectively. Baxın, deməli bizim cavabımız buradan bu hissəyə kimidir. Deyək ki, onu sağlam ölkə nə edir? Tədqiqatlarda təhlükəsizlik, communication allow it to detect, üzə çıxarmağa communication icazə verir. Respond to pandemics the most effectively. Pandemiyaya qarşı çox effektiv şəkildə cavab verir. Baxın, olduğu kimi cavab variantımızda var. Ability to detect and respond to pandemics effectively. Cavab olacaq C variantı. Sonra baxaq 10-cu suala. 10-cu sualda mətndə hansı suala cavab var? Birincidə deyir ki, niyə Çexiya Respublikası ən sağlam olmayan ölkə hesab olunur? Bunun niyəsi var idi uşaqlar. Niyəsi nə idi? Baxın, birinci cümlədə deyir ki, Çexiya Respublikası sağlam ölkə deyil. Sonra da niyəsini deyir. The study which compared data on alcohol, tobacco consumption, obesity in 179 countries found that Czech Republic residents are among the world's heaviest drinkers. Niyəymiş deməli? Orada yaşayan insanlar, rezidentlər, dünyada deyir ən çox içki içən insanlardandır. Buna görə biri götürük. Birinin cavabı var. 2-də deyir ki, how much is the average life expectancy in Dr. Congo? Deyir ki, DR Kongoda insanların ortalama yaşı nədir? Life expectancy ortalama yaş deməkdir. Baxın, ortalama yaş nə idi orada? Bunda olduğu kimi cavabı var idi. Deməli, baxaq hansı hissədə idi. Baxın burada. For example, the average life expectancy in DR Congo is just 53 years old. 53 yaşaymış deməli ortalama yaş. 2-nin də cavabı var. 3-ə baxaq. How many countries are struggling with tuberculosis and HIV? Deyək ki, neçə dənə ölkə vərəmdən və immunitet çatışmazlığı xəstəliyi ilə mübarizə aparır. Neçə dənəsi yox idi? How much exactly is the obesity level in Czech Republic? Deyək ki, Çexiya Respublikasında dəqiq olaraq obezlik səviyyəsi nə qədər idi? Bu da yox idi. What factors make Spain the unhealthiest country? Baxın, burada unhealthiest-in əvəzinə healthiest olsaydı cavab olardı. Amma İspaniya sağlam olmayan ölkə deyildi axı. Ona görə 5-ci sual ümumiyyətcə səhvdir. Düzgün cavabımız nə olacaq? 1 və 2. İndi gəlin uşaqlar, keçək o biri mətnə. Baxaq 11.1-ci suala. Nowadays professional footballers are unconscious about the benefits of sleep. Baxın uşaqlar, burada unconsciousdan tutmaq olar. Deyək ki, günümüzdə professional futbolçular yatmağın üstünlüklərindən agah deyirlər. Yəni, bu haqda bilmirlər. Amma mətndə necə deyir? Baxın, birinci professional footballersdan danışır. Sonra da deyir ki, now, indi, they are much more aware of the benefits of a good night's sleep. To be aware of nə deməkdir uşaqlar? To be aware of agah olmaq, bilmək deməkdir. Amma burada nə deyir? Unconscious deyir. Buna görə olacaq false. 11.2-ci sualdır. Increasing sleep hours doesn't affect the speed and shot accuracy of players. Deyək ki, yatmaq saatlarını artırmaq oyunçuların sürətinə və atış dəqiqliyinə təsir göstərmir. Bu haqda harda danışılırdı? Baxın burada, 2-ci abzasda deyək ki, 2011-ci ildə Sleep Specialist Sherry Mah discovered that increasing sleep to 8-10 hours per night gün ərzində, yəni hər gecə yatmaq saatını 8-10-a artırmaq massively increase the speed and shot accuracy of basketball players. Basketbol oyuncularının həm sürətini, həm də atış dəqiqliyini artırmışdı. Amma burada nə deyir? Doesn't affect deyir, təsir göstərmir. Buna görə olacaq false.
11.3-cü sualda. 11.3-cü sualda deyir ki, at the end of 20th century, Nick Littlehale supplied mattresses for England's World Cup team. 20-ci əsrin sonlarında Nick Littlehales İngiltərənin futbol klubu üçün yataq matraslarını təmin eləmişdi. Bu haqda deməli harda danışılırdı? Baxın, 1998-ci ildə he supplied mattresses for England's World Cup team olduğu kimi var. Cavab olacaq true. 11.4-də consuming caffeine, sugar or fatty foods prevents sleep in the evenings. Deyək ki, kafeindən, qənddən, yağlı qidalardan istifadə etmək axşamlar yatmağın qarşısını alır. İndi baxaq. Burada mətnin 3-cü abzasında danışılırdı. Baxın. Alex Gross buradan başlayır. For example, forbade his players from consuming caffeine, sugar, fatty foods, which prevents sleep in the evenings. Bax, bu futbol komandasının meneceri Alex Gross deyir ki, futbolçularını kafeindir, qənddir, yağlı qidalardır. Bunları istifadə etmək qadağan eləmişdi onlara. Çünki niyə? O deyir, nəyin qarşısını alırdı? Yatmağın qarşısını alırdı. Prevent nə deməkdir? Qarşısını almaq. Olduğu kimi var burada. Cavab olacaq true. 12-ci sualda inadequate nə deməkdir? Uşaqlar, inadequate çatışmayan, kifayət qədər olmayan deməkdir. İndi baxaq variantlara. Lacking the quality or quantity required. Deyir ki, tələb olunan kəmiyyət və keyfiyyətin azlığı, çatışmazlığı. Lacking nə deməkdir zaten? Lack həm azlıq, həm də çatışmazlıq deməkdir. Cavab olacaq elə A variantı. Baxaq 13-cü suala. 13-cü sualda deyir ki, 3-cü paragrafımız hansı cümlə ilə başlaya bilər? Baxaq 3-cü paragrafda söhbət nədən gedir? Bax, bayaq baxdığımız hissədə Alex Gross futbolçularına qadağan eləmişdi nəyi? Kafeindir, qənddir, yağlı qidalardır. Çünki bu yatmaqlarının qarşısını alırdı. Instead, they were given milky protein drinks which made them tired. Bunun əvəzinə deyir, onlar nədən istifadə edirdilər? Süd olan proteindən istifadə edirdilər. Sonra deyir ki, the Mexico team manager was also concerned about sleep loss. Həmçinin deyir, Meksikanın komandası da, komanda meneceri də nə ilə bağlı narahat idi? Yatmağın azlığı ilə, yatmağın itkisi ilə bağlı narahat idi. Deməli, uşaqlar, ümumi şəkildə söhbət nədən gedir? Söhbət həmin o komanda menecerlərinin öz deməli, oyunçularının yatmağı barədə narahat idilər və bunu düzənləməyə çalışırdılar. İndi baxaq. A'da deyir ki, basketball team leaders don't care about the players' health. Basketbolun deyir, komanda başçıları öz oyunçularının sağlamlığı haqqında maraqlanmırdılar. Bu ümumiyyətcə səhvdir. B'də deyir ki, Robin Thorpe organized sleep and training schedule. Robin Thorpe yatmaq və treyning cədvəli düzəltmişdi, orqanayz eləmişdi. Xeyr, ümumiyyətcə Robin Thorpe haqqında tək danışılmır axı orada. C'də deyir ki, consequently, nəticədə manager started trying to improve their player sleep. Menecerlər başladılar oyunçularının yatmağını improve eləməyə, yəni nə etməyə, yaxşılaşdırmağa. Düzgün cavabımız olacaq C. Çünki abzasda ümumi şəkildə ideya bundan gedirdi. Sonra D'də nə deyir? There is a great rivalry in games between the international football clubs. Deyir ki, beynəlxalq futbol klublarının yarışmaçıları arasında rəqabət var idi. Bunun ümumiyyətcə əlaqəsi yoxdur. Y'də deyir ki, sleeping at late hours increases concentration and stress. Gec saatlarda yatmaq artırır fokuslanmanı və gücü. Bunun əlaqəsi yoxdur. Düzgün cavab olacaq C. Sonra baxaq 14-cü suala. 14-cü sualda Alex Gross prohibited his players from consuming some foods. Deyir ki, Alex Gross oyunçularına bəzi qidalardan istifadə eləməyi dayandırdı. İndi baxaq, elə zaten bayaq o hissəyə baxmışdıq. Uşaqlar niyə dayandırmışdı? Çünki həmin qidalar onların axşam saatlarda yatmağının qarşısını alırdı. İndi baxaq, qadağa səbəbi nə idi? As they could make it difficult or impossible to sleep. Deyir ki, çünki onlar yatmaqlarını həm çətinləşdirirdi, həm də mümkünsüz edirdi. Elə cavab olacaq A variantı. Sonra baxaq 15-ci suala. 15-ci sualda mətnə görə hansı sualların cavabı var? How many international clubs use Littlehales mattresses? Deyək ki, neçə dənə beynəlxalq klublar Littlehales matrasından istifadə edirdi. Bu yox idi. In which year did Mexico win their game versus South Korea? Neçənci ildə Meksika Şimali Koreya qarşı oyunu
qazanmışdı. Bu da yox idi. Where did professional footballers spend their nights partying? Deyək ki, professional futbolçular gecə partilərini harda keçirirdilər? Mətnin ilk cümləsində deyirdi onlar partiliyirdilər, amma harda olduğu yox idi. 4-də deyir ki, who supplied mattresses for England's World Cup team in 1998? 1998-ci ildə kim təmin eləmişdi o matraslarla futbolçuları? Baxın, bu var idi. Kim idi? Söhbət kimdən gedirdi? Little Hales'dan. 4-ün cavabı var. 4-ü götürürük. 5-də deyir ki, when did the change about sleep begin? Yuxu ilə bağlı dəyişiklik nə vaxt başlamışdı? Bu da var idi, uşaqlar. Bu hardaydı? The change began in the mid-1990s. 1990-cı illərin ortalarında. Düzgün cavabımız 15-ci sualda nə oldu? 4 və 5. İndi gəlin uşaqlar keçək leksik və qrammatik sualların izahına. Baxaq 16-cı suala. Choose the correct interrogative sentence. Düzgün sual cümləsini seçin. Gəlin sual cümləsini seçmədən əvvəl qayda necə olurdu? Baxaq, sual cümləsində uşaqlar ardıcıllıq necə olurdu? Birinci gəlirdi sual sözü. Sual sözündən sonra nə gəlirdi? Köməkçi feil. Köməkçi feildən sonra nə gəlirdi? Mübtəda. Ondan sonra da gəlirdi əsas feil. Bu hansı suallara aid idi? Mübtədadan başqa, mübtədadan və mübtədanın təyinindən başqa olan bütün suallara bu şəkildə verirdi. Mübtədanın sualı necə verirdi uşaqlar? Mübtədanın sualında və mübtədanın təyininə sual verəndə yalnız mübtəda ilə mübtədanın təyinini sual sözlə əvəz edirdik, yerdə qalan cümləndə olduğu kimi köçürürdük. Baxaq A variantına. A variantında where he will be next year. Baxın, where bizim sual sözümüz. Sual sözündən sonra nə gəlməlidir? Baxın, köməkçi feil. Burada nə gəlib? Birbaşa mübtəda gəlib. A variantı səhvdir. B-yə baxaq. What has, baxın, what sual sözümüz. Has köməkçi feilimiz. Sally mübtədamız. Dan da nədir? Əsas feilimiz. It for. Burada problem yox. Düzgün cavabımız B-dir. Digərlərinə baxaq. When have some had English classes? Uşaqlar. Əgər qaydadan yadınızdadırsa, when və what time olan cümlədə demişdik ki, hansı zamanlar işlətməz? Bitmişlər gəlməz. When və what time olan cümlədə hardakı gördünüz? Have, has və had. Plus V3. Bunları gördünüzsə əgər, həmin sual cümləsi tamamilə səhvdir. Onu çıxırsınız. C getdi. Sonra demişdik ki, why olan cümlənin sonunda, baxın o dəqiqə for varsa, həmin cümlə tamamilə səhvdir. D getdi. Sonra baxaq how long it took you to do your homework. Baxın, burada bizim nəyimiz çatışmır. Birincisi sual sözündən sonra mübtədanı gəlib birbaşa. Plus da ki, bizim burada köməkçi feilimiz yoxdur. Yerdə tamamilə səhvdir. Düzgün cavab olacaq B variantı. Sonra baxaq 17-ci suala. 17-ci sualda zamanlarla bağlı bir sualdır. Birinci bizim gözümüzə görünən for an hour-dır. For an hour-ı biz hansı zamanda istifadə edik? Bitmişdə, bitmişin davam edicisində. İndi baxaq variantlara. Və uşaqlar demişdik ki, variantlarda ən birinci uzlaşmalara baxırıq. Həmişə hansı zamanlar uzlaşırdı? Keçmişlə keçmiş. İndiki ilə də nə? İndiki ilə ya indikini uzlaşdırırdıq. İndiki ilə həm də nə uzlaşırdı? İndiki ilə həm də gələcək zaman uzlaşırdı. Variantlara baxsaq, A variantı keçmişə nəzərən gələcək zamandan indiki zaman uzlaşdırıb. A variantı səhvdir. B-də gələcəklə keçmiş uzlaşdırıb. Olmaz. B də səhvdir. Y variantında was watching keçmiş davam edici zamandır. Amma bizim burada for an hour deyə zaman zərfimiz var. For an hour bitmişin davam edicisi olmalıdır. C də səhvdir. D düzgündür. Y-yə baxaq. Y də gələcəklə keçmiş uzlaşdırıb olmaz. Düzgün cavabımız olacaq D variantı. Əslində for an hour-dan had been watching avtomatik çıxartmaq olardı. Amma zaten uzlaşmalarla da cavab çıxır. Sonra baxaq 18-ci suala. 18-ci sualda antonim cütlüklərini götürürük. Deməli, A variantında humorous Mary hər ikisi nə deməkdir uşaqlar? Əyləncəli şən deməkdir. Amma bizdən antonim istəyir. A variantı sinonimdir. Yazaq əyləncəli. B-də by chance, accidentally hər ikisi nə deməkdir? Təsadüfən. B-ni də çıxdıq, sinonimdir. C-də plain, clear hər ikisi də aydın deməkdir. Bunlar da sinonimdir. B-ni də çıxdı.
D-də attentive nə deməkdir? Attentive, diqqətli. Careless ama diqqətsiz. Düzgün cavabımız olacaq D, antonimdirlər. D düzgün cavab. Y-yə baxaq. Empty, vacant. Hər ikisi nə deməkdir? Boş. Y variantda sinonimdir. Düzgün cavab olacaq D variantı. 19-cu sualda complete the sentence. Bu uşaqlar məntiqi sonluqla bağlı idi. Məntiqi sonluğu demişdik necə edirik? Variantlarla da işləyə bilərsiniz. Əgər 4-ü müsbət, 1-i mənfidirsə, cavabımız mənfidir. 4-ü mənfi, 1-i müsbətdirsə, cavabımız müsbət olan olacaq. İndi baxaq. Əslində cümləni oxumamış da cavabı çıxara bilərik. Some students become sick before exams, because they. Deyir ki, bəzi uşaqlar imtahanlardan əvvəl xəstələnirlər. Çünki onlar. Deməli, baxın, cümləmizdə mənfi bir şey var, onların xəstələnməyi. Deməli, cavabımız nə olmalıdır? Mənfi bir şey olmalıdır. A-da deyir ki, onlar çünki realistik və özgüvənlidirlər. A müsbətdir. Bax, müsbət. B-də deyir ki, çünki onlar çox əsəbi və narahatdılar. B mənfidir. B-ni saxlayaq. Brace deeply and do their best. Dərindən nəfəs alır və əllərinə gələn ən yaxşısını edirlər. Bu da müsbətdir. Can easily remember everything. Asanlıqla hər şeyi xatırlayırlar. Bu da müsbətdir. Y-də deyir ki, sleep well and relax. Yaxşı yatırlar və dincəlirlər. Bu da müsbətdir. Baxın, 4-ü müsbət oldu, 1-i mənfi oldu. Deməli, bizim cavabımız nə olacaq? Mənfi olan, yəni B variantı. Sonra baxaq 20-ci suala. 20-ci sualda make-up dialogue. Variantlarla işləsək uşaqlar. Variantlarda baxırıq ki, ilk gələn ən çox nədir? 6-cı. 6-da deyir ki, where are you going to? Sən hara gedirsən? 6-dan sonra gəlir 1-3, A-da B-də 3 gəlir, D-də 2 gəlir. 2-yə baxaq. Koroğlu The Best Opera by Üzeyir Hacıbəyov. Deyir ki, Üzeyir Hacıbəyovun ən yaxşı operası Koroğlu. Amma onun hara getdiyini soruşur. Deməli, 6-dan sonra 2 gəlməz. D getdi. Sonra baxın, 2 ilə başlaya bilməz. 2 kiminsə dilindən deyilir. Y getdi. 3-də nədir? To the opera house to buy seats. Opera evinə gedirəm, deyir, yer almaq üçün. C ilə də başlaya bilməz. Bu nəyəsə cavabdır. C də getdi. Qaldıq A ilə B-nin arasında. 6-dan sonra 3 gəlir. To the opera house to buy seats. Opera evinə gedirəm, yer almaq üçün. Sonra gəlir 5, hər ikisində də. 5 ilə davam edəsək. What is on tonight? Yəni, bu gecə sinemada, daha doğrusu opera evində nə var? 5. 5-dən sonra gəlir 2. Koroğlu, Üzeyir Hacıbəyovun ən yaxşı operası 2. İndi baxın, sonda fərq var. 4-1 də olur, 1-4 olur. Baxaq görək hansıdır. Bax, 4 ilə geçsək, o, it is my favorite opera. Bu deyir, mən sevimli operamdır. O da deyir ki, gəl bir yerdə gedək. Amma B variantında birinci deyir, gəl bir yerdə gedək. Sonra da deyir ki, o, mən sevimli operamdır. Ardıcıllıq pozulur axı, B-ni də götürə bilmərik. Cavab olacaq A variantı. Sınav izahından bu qədər uşaqlar. Ümid edirəm, bütün suallar hamınıza aydın oldu. Əgər aydın olmayan bir şey olsa, soruşa bilərsiniz. Uğurlar hər birinizə.